12 il əvvəl törədilən səsküylü qətl hadisəsinin sifarişlə törədildiyi müəyyən edilib. Hadisədə şübhəli bilinən daha 2 nəfər tutulub. Onlardan biri qətlin sifarişçisidir. İqtisadiyyat İnstitutunun icraçı direktoru, hadisə vaxtı isə Təfəkkür Universitetinin rektoru olan Müşfiq Atakişiyev, prorektor Taryel Əhmədovu onun vəzifədə qalmasına maniyə kimi qəbul edərək pulla ölümünü sifariş verib. İqtisadi elmlər sahəsində doktorluq dissertasiya şurasının sədrinin kriminal əməlləri killerin həbsindən sonra müəyyən edilib. Baş prokurorluq bununla bağlı rəsmi məlumat yayıb. 12 il əvvəl öldürülən Təfəkkür Universitetinin prorektorunun qətli ilə bağlı maraqlı məqamlar ortaya çıxıb, qətlin sifariş əsasında törədildiyi bildirilir. 12 il əvvəl qəsdən adam öldürmə maddəsi ilə başlanılan cinayət işi üzrə daha 2 nəfər saxlanılıb. Vaxtı ikən Təfəkkür Universitetinin rektor vəzifəsində çalışan Müşfiq Atakişiyev elə həmin müddətdə burada prorektor kimi fəaliyyət göstərən Taryel Əhmədovun qətlini sifariş edib. Qətli törətməkdə şübhəli bilinən şəxslərdən biri Dəyanət Quliyev bu ilin aprel ayında saxlanılıb. Məlum olub ki, rektor öz qohumu ilə əlbir olaraq prorektor Taryel Əhmədovun ölümünü əvvəlcədən planlaşdırıb. Cinayət hadisəsinin törədildiyi vaxt qeyd olunan təhsil müəssisəsinin rektor vəzifəsində işləmiş, hazırda isə Elm və Təhsil Nazirliyinin İqtisadiyyat İnstitutunun icraçı direktoru və həmin İqtisadiyyat İnstitutunun nəzdində İqtisad Elmləri sahəsində doktorluq dissertasiya şurasının sədri Müşfiq Atakişiyevin zərər çəkmiş şəxs Taryel Əhmədovu işgüzar nüfuzuna və rektor vəzifəsində qalmasına maniyyə kimi qəbul etməsi bu səbəbdən qisas məqsədi ilə pul müqabilində onun öldürülməsini öz qohumu Dəyanət Quliyevə sifariş etməsi, Dəyanət Quliyevin isə həm kəndlisi Samir Quliyev ilə birgə cinayət əməlinin törətməsinə dair əsaslı şübhələr müəyyən edilmişdir. Məhkəmənin qərarı ilə Müşfiq Atakişiyev barəsində vəzifədən kənarlaşdırılmaqla həbs, Samir Quliyev barəsində isə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Təfəkkür Universiteti 2016-cı ilin oktyabr ayından fəaliyyətini dayandırıb. Təhsil ocağı bağlanmazdan bir neçə ay əvvəl Müşfiq Atakişiyev rektorluqdan istifa verib.